Salam, vaxtınız xeyir olsun. Reyalda intervyu vaxtı sinnəmənəm Kamil Eldaroğlu. Reyal İntevdə bu dəfə biz rəqəmsal transformasiya müsahibə edəcəyik. Qonağım isə Ceyhun Salmanov, Asan Xidmətin sədri müavini və Farix Cəfərov da Elektron hökumətin inkişafı mərkəzinin direktoru. Hər birinizi xoş gördük, xoş gəlmisiniz. Hoş gördük. Gəl. İlk olaraq istərdim, bundan başlayaq. Dövlət xidmətlərinin elektron elektronlaşdırılması prosesi hansı formada baş verir? Hökumətdə, yəni biz rəqəmsal transformasiya deyəndə nəyi nəzərdə tutmalıyıq və hansı istiqamətdə öz planlarımızı həyata keçirməliyik? Hökumətdə gətirsək dövlətin öz xidmətlərini vətəndaşlara Aha. və şirkətlərə, digər biz G2C, G2B, G2C xidmətləri deyirik, çatdırılması baxımından bir neçə modellər var, mərhələlər var. Bunlardan birincisi elektron hökumətin birinci mərhələsidir ki, həmin mərhələdə vətəndaşlar yalnız Dövlətdə olan xidmətlərlə bağlı məlumat ala bilərlər elektron mühddə. İkinci mərhələdə isə dövlətdə olan ə, dövlətin vətəndaşları dövlət xidmətlərindən həm ala bilərlər, həm onlara cavab göndərə bilərlər dövlətə və interaktiv şə interaktiv şəkildə bir məlumat mübadiləsi prosesi həyata keçirilir. Və üçüncü mərhələdə isə artıq dövlət xidmətləri proaktiv olaraq vətəndaşlara yanaşacaq. Əgər əvvəlcə vəziyyətdə dövl dövlət xidmətlərini vətəndaşlar özləri axtarıb tapmalı idilərsə, Artıq 3-cü mərhələdə və dövlət vətəndaşa axtarır. Məsələn, dövlət deyirsən, pasportun vaxtı bitib, yəni pasport almalısan. Nigaha girdinsə, soyadı dəyişmisənsə, sərarətləri dəyişmisənsə və digər məsələlər və bu belə mərhələlərindən növbəti mərhələlər gedir. Bizdə dövlət xidmətlərinin elektronlaşması baxımından əsas məsələlərdən biri dövlətdə olan vətəndaşlarla bağlı məlumatların elektron mühdət keçirilməsidir. Elektron mühdət transformasiyası olunduqdan sonra həmin məlumatların hansı dövlət qurumları tərəfindən, hansı dərəcə istifadəsi Məsələləri həll edilməlidir ki, vətəndaş dövlətə müraciət edərsə, bir dəfə müraciət ələsin. Artıq digər sənədləri gətirməsin, digər qurumlardan sənədlər toplayıb dövlət orqanının qapısına gəlməsin. Asan xidmət modelinin özü bu məsələni vahid mərkəzə toplamaqla həll edib. Məsələn, vətəndaş bir mərkəzə yaxınlaşdıqda digər dövlət xidmətlərinə bağlı olan sənədləri yaxından əldə eləyir ki, digər qurumlara getməsin. Artıq elektron məhddə isə bunlar vətəndaşın heç bir müraciəti olmadan elektron şəkildə digər dövlət qurumlarından alınır və vətəndaş bir dəfə müraciət etməklə bir neçə dövlət qurumunun xidmətini bir dəfə mə alır. Buna only once prinsipi deyilir belə beynəhaq şeydə. Yəni bir dəfə müraciət edir və bir dəfə müraciət edəndən bir çox dövlət qurumlarının xidmətlərini əldə edirlər. Aha. E, İstədim Fəriz müəllim, məsələyə siz də e, belə deyək, öz fikirlərinizi bildirasınız. Ümumilikdə bax bu formada olanda, yəni söhbət elektron e, bazanın təkmilləşdirilməsi gedəndə dövlət agentliyi ilə sizin qurum arasındakı bir ortaq cəhət, yəni rol nədən ibarətdir? Dövlət agentliyi ümumiyyətlə elektron hökumət inkişafı mərk mərkəzi dövlət agentliyi tabeliyində fəaliyyət göstərən strukturdur və dövlət agentliyi ümumi rəqəmsallaşma siyasətini müəyyənləşdirən və koordinasiya nöqteyi olaraq aparan təşkilatdır. Biz isə o formalaşan siyasətin icra olunması, dövlət qurumları arasında koordinasiyanın icra mexanizmlərini tətbiq edirik, portallar yaradırıq, xidmət portallarının yaradılmasına hətta keçiririk. Bir çox yeni həllərin yaradılması və ictimaiyyətə təqdim olunması istiqamətində işləri görürük. Bilirsiniz ki, Dövlət Agentliyi həm asan xidmət mərkəzlərinin yaradılması, De. idarə olunması və vətəndaşlara xidmətlərin göstərilməsinə məsul tərəfdir. Buna biz oflayn dediyimiz bir pəncərə prinsipi ilə, vahid məkan prinsipi ilə xidmətlərin göstərilməsidir. Elektron hökumət tərəfində isə MyGov, e eGov portalları vasitəsilə və digər dövlət xidmət portalları vasitəsilə və həmin vətəndaşlara və göstərilən xidmətlərin onlayn, virtual məkanda, fasiləsiz olaraq vətəndaşlara göstərilməsini ehtiva edir. Yəni Dövlət agentliyi həm fiziki olaraq xidmətlərin vətəndaşlara çatdırılmasında, həm də onlayn formasında çatdırılmasında məsul olan bir strukturdur. E, Cənab müəllim, isərdəm Asan Finans layihəsində toxunaq. Burada əsas məsələlərdən biri vətəndaşların kağız daşıyıcılardan azad olması məsələsidir. Bu hansı formada tənzimlənir? Ümumilikdə <coughs> i̇şte, bayaq bir az öncə də qeyd etdiyimiz kimi, elektronlaşma vətəndaşların işini çox rahatlaşdırır və E, xidmətlərin vətəndaşlara rahat şəkildə göstərilməsini təmin edir. E, bu məsələlərla bağlı artıq bir neçə elektron pl platformalar yaradılıb. Dövlət agentliyi tərəfindən Elektron hökumət inkişaf mərkəzi tərəfindən Asan Finans da bu layihələrdən biridir. Aha. Asan Finans e, layihəsi əslində nə xidmət edir? Dövlətdə olan e, dataların banklara, qeyri-bank e, olmayan kredit təşkilatlarına, sığorta şirkətlərinə, maliyyə institutlarına çıxarılmasını və onlara altsatənlənməsini özündə əhtiva edir və vətəndaşlar əvvəllər banklara müraciət edərkən kreditlə bağlı digər məsələlərlə bağlı müxtəlif sənədlər gətirməli oludularsa, artıq banklara biz imkan yaratmışıq ki, bu məlumatları dövlət sistemlərindən götürsünlər. Nəticə olaraq həm bankların məsələləri emalı sürəti artıb, vətəndaşların daha çox vətəndaşa xidmət eləyə bilirlər, daha rahat şəkildə xidmət eləyə bilərlər. Eyni zamanda vətəndaşların da banklarla münasibətdə Bir çox sayda sənədlərin təqdim edilməsi ilə bağlı əvvəldən olan iş yükü azalır, problemləri azalmış olmuşdur və artıq demək olar ki, bütün banklar, bir çox bank olmayan konkret təşkilatlar, sığorta şirkətləri bu sistemə qoşulmuşdur və xidmətləri bu sistem üzərindən göstərirlər vətəndaşlara. Aha. Fəzman bir də bir məsələ var, rəqəmsal hökumətin komponentləri ilə bağlı. Yəni bunlar nələrdən ibarətdir? Yəni ekosistemin tam fəaliyyət göstərməsi üçün bizə nələr lazımdır? Ümmetlə ekosistem kifayət qədər genişdir. Burada biz beynəlxalq təcrübəyə də baxsaq, 12 Aha. əsas komponent mövcuddur. İlk olaraq normativ hüquq bazası yerində olmalıdır. Çünki istənilən qurulan sistemin standartları, qaydaları, normativ çərçivələri müəyyənləşməlidir. Digər tərəfdən məlumatların əlçatanlılığı məsələsi var. Yəni məlumatlar normal formada toplanmalıdır. Onların təhlükəsi təmin olunmalıdır. Onlara əlçatanlıq təmin edilməlidir digər tərəfdən portallar vasitəsilə, yəni o məlumatlar əsasında vətəndaşlara xidmət göstərən portallar mövcud olmalıdır. Bununla yanaşı inklüzivlik təmin olunmalıdır. Yəni dövlət konstitusion hüquq olaraq bütün vətəndaşlara irqindən, cinsindən, yaşından və mənsubiyyətindən asılı olmayaraq bütün xidmətləri əlçatan etməlidir. Burada əlillər üçündə, digər sosial təbəqəyə aid olan insanlar üçündə xidmətlər əlçatan olmalıdır. Yəni dolayısı ilə bu günləri həm asan xidmət mərkəzlərinin inkişaf etməsi, həm portalların yaradılması, vətəndaşa rəqəmsal xidmətlərin göstərilməsinin məsəhiyyəti hər təbəqəli olan, yaşlı təbəqə, əlil təbəqə, digər təbəqədə olan insanlara da xidmətləri çatdırmaqdır və cənab prezidentin həmişə qeyd etdiyi kimi dövlət siyasətinin mərkəzində vətəndaşa xidmət dayanır. Onun üçün asan xidmətdə də fikir odur ki, xalqa xidmət prinsipi götürülüb. Komponentlərdən digər biri vətəndaş iştirakçılığının təmin edilməsidir. Çünki vətəndaşlar proseslərdə iştirak etməlidir. Çünki yaradılan xidmətlər onun üçün, onlar üçün yaradıldığına görə onların fikri alınmalıdır. Şəbəkə infrastrukturu qurulmalıdır. Dövlət informasiya sistemləri arasında əlaqələrin təmin olunması digər komponent data infrastrukturudur. Datacenter, yəni bu məlumatların toplandığı texniki avadanlıqlar, onların təhlükəsizliyi qaydasında olmalıdır. Bununla yanaşı açıq məlumatlar sistemi. Bu açıq məlumatlar sistemi nədir? Fərdi olmayan vətəndaşlara və yaxud obyektlərə, cisimlərə aid olan məlumatların startap-ın inkişafına, digər IT şirkətlərinin və yeni xidmətlərin yaradılması üçün bir platformanın yaradılmasıdır. Bundan başqa həm rəqəmsal savadlılıq komponenti var ki, biz nə yaradırıq, yaradaq? Ha. İnsanların bilik və bacarıqları və texnologiyadan istifadə, eyni zamanda portaldan istifadə imkanları da ona adekvat olmalıdır. Bu paralel inkişaf etməlidir eyni zamanda komponentlərdən digər birisini biz göstərə bilərik üçüncü tərəflərdir. Burada özəl sektor var, eyni zamanda QHT-lərin iştiraki məsələsi var, digər dövlət qurumlarının iştiraki var. Bütün tərəflərin həm ahəngli şəkildə sinerji yaradaraq iştirak etməsi vacib məsələlərindəndir. Digəri isə bölüşə bilən xidmətləri biz misal göstərə bilərik ki, bölüşə bilən xidmətlər oldu ki, bir qurum tərəfindən yaradılan xidmətlərin digərləri tərəfindən də çox rahat şəkildə istifadə etmə imkanları yaradır. Yəni gördünüz kimi rəqəmsal quruculuq dedikdə, rəqəmsal transformasiya dedikdə yalnız portalın yaradılması vətəndaşı xidmət tərəfi deyil. Bu ən son məqsəddə əsində vətəndaşın gördüyü tərəf. Arxada kifayət qədər böyük ə, işlər dayanır ki, bunların hamısı paralel şəkildə inkişaf etməlidir ki, nəticədə vətəndaş məmnun olsun vətəndaşa çevik xidmətlər göstərilə bilsin. Rəqəmsal xidmətlər innovativ üsullarla vətəndaşa çatdırılsın. Dolayısıyla bu qeyd olunan komponentləri 12 komponent olaraq ümidləşdirə bilərik. Burada ha, ə, ə, təbii həm əsas məsələlərdən biri eyni zamanda kadr bazasının formalaşdırılmasıdır ki, rəqəmsal hökumətin ən əsas komponentlərindən biridir ki, düzgün kadrlar olsun Hı. ki, həmin həm bu portalları elektronlaşdır vətəndaşların istifadəsində verə bilsin. Eyni zamanda digər qurumlarda da həmin kadrların olması ə rahat şəkildə əlaqələndirməni həyata keçirməyə köməkləyir. Cəmalım ümumilikdə dövlət xidmətlərinin elektronlaşdırılması əslində təbii ki, bəlli bir məsələdir vətəndaşların daha da işlərin asanlaşdırılması istiqamətində yönəli yardımlar atılır. Amma bu istiqamətdə, yəni rəqəmsal transformasiyanın daha da sürətləndirilməsi üçün biz e, daha hansı addımlar atmalıyıq ki, yəni bu səviyyə bizdə daha empirik adda çatsın və bir məqamada istərdim toxunaq ki, yəni bu sual hər kəninə aiddir. Yəni biz bu sistemlərdən istifadə edərkən beynəlxalq təcrübəyə yiyələnirikmi, yəni, məsəl üçün inkişaf etmiş ölkələrin bu sistemlərindən yararlanırıqmı? Çox yaxşı sualdır. Ümumilikdə mən qısa bir ə, tarixə bir nəzər sala bilərəm. Proses 2003-cü ildə başladı. 2003-cü ildə milli strategiya qəbul edildi, elektron hökumətin inkişafı ilə bağlı. Və 2018-ci ildə, 10-cu ildə və bir neçə dövlət proqramları oldu. Bu prosesin belə sürətləndirilməsi ilə bağlı. 2018-ci ildən isə ölkə rəhbərliyinin ə, fərmanın əsasən elektron hökumətin əlaqələndirilməsi və ə, O, operator funksiyaları Dövlət Agentliyinin tabelinə keçdi. Artıq Dövlət Agentliyinə bu proseslər keçəndən sonra bizim ələmli olduğumuz bir strateji yol xəritəsində görməli olduğumuz ən əsas işlərdən biri mövcud infrastrukturun dayanıqlı səviyyəyə gətirilməsi və yerli məhsulların ortaya qoyulması idi. Yerli məhsulların ortaya qoyulması bizi daha çevik edir ki, məsələn, biz hər ansa bir əlaqələndirməni həyata keçirərkən və ya vaxtda xidmətləri həyata keçirərkən daha sürətli müdaxilə edə bilərik. Və biz e, artıq bu ilin əvvəlində Asan bir sistemini buraxdıq e, istifadəyə. Asan bir sistem nədan ibarətdir? Əvvəllər biz X-Road sistemini istifadə edirdik ki, bu Estoniyanın məlumat mübadilə sistemi idi. Biz bu sistemdən aslı vəziyyətdə idi, bir çox şeylərə müdaxilə edə bilmirdi. Amma öz sistemimizi ortaya qoyduqdan sonra artıq biz rahat şəkildə dövlət qurumları arasında əlaqələndirməni təmin edə bilirik. Asan loqin sistemini buraxdıq istifadəyə ki, asan loqin sistemi vətəndaşlar bir qapıdan girməklə dövlətin bütün xidmətlərinə, bütün portallarına çıxış əldə edirdilər və bu vətəndaşların işi daha da rahatlaşdırıldı. Demək istədim ondan ibarət ki, biz mövcud infrastrukturu təkmilləşdirilməsi <coughs> və dayanıqlığının təmin edilməsi bunun birinci mərhələsi idisə, Növbəti mərhələdə biz bu infrastruktur arasında əlaqələndirməni qurmalıyıq. İnfrastruktur arasında əlaqələndirməni artıq biz bir neçə belə deyək, bir neçə ə, müddətdir ki, biz bunu həyata keçiririk, lakin qarşımıza çıxan əsas problemlərdən biri dövlət qurumlarının informasiya sistemlərinin tam belə deyək, müasir tələblərə uyğun olmaması, eyni zamanda dövlət qurumlarının bazalarında məlumat ə, sistemlərində olan ə, məlumatların ə, tam elektron şəkildə olmamasıdır. Məsələn, vətəndaşlar Faransta vətəntə müraciət edərkən, ola bilər ki, vətəndaşın bir məlumatını olduğu kimi çəksin və digər xidməti ötürsün, lakin bəzi məlumatları isə götürə bilməsə. Bu onun göstərir ki, dövlət orqanlarının, qurumlarının bazalarının da inkişaf etdirilməsi bu prosesin ən əsas tərəflərindən biridir. Bildiyiz ki, ölkə rəhbərliyinin son sərəncamı oldu rəqəmsal transformasiyanın əlaqələndirilməsi və sürətləndirilməsi ilə bağlı. Əgər dövlət agentliyi xidmətlər sahəsində rəqəmsal transformasiyanın əlaqələndirilməsi, inkişafını kartnasi edirsə, təmin edirsə, artıq ə, nəqliyyat rabita istiqrar nazirliyinə tapşırıldı ki, həm bu ə, tə, ə, smart city, ağıllı şəhər, ağıllı kənd elementlərini eyni zamanda infrastruktur elementlərinin əlaqəndirilməsini həyata keçirsin və bu növbəti mərhələ olacaq ki, biz rəqəmsal transformasiyasını daha da sürətləndirək və vətəndaşlara və daha rahat xidmətlərin çatdırılmasını təmin edir. Və ən əsas məsələlərdən də biri e, məlumatlığın artırılmasıdır ki, bu nə qədər sistem yaradırıq, yaradaq, nə qədər iş görürük, görə. Əgər vətəndaşlar bundan istifadə etməyəcəksə və faydallığı olmayacaqsa, bu sistemlərin gözəl yaradılmasının və ona vəsait sərf edilməsinin heç bir dəyəri yoxdur. Bunun dəyəri ölçür vətəndaşın bu xidmətə müraciət edib və istifadə etməsi. Necə ki biz asan xidmətdə öz işimizin nəticəsini vətəndaşların müraciət statistikası və məmnunluq səviyyəsi ilə ölçürüksə, eyni zamanda elektron xidmətlərdə də elektron rəqəmsal transformasiyanın da nəticəsi belə olmalıdır ki, həm vətəndaşlar, şirkətlər, dövlət qurumları aldıqları xidmətdən razı olmalı və istifadə etməlidirlər. Burada əslində bir məqam da var. Həmin məsəl üçün portallardan istifadə edilən zaman da asanlılıq, sadə dilin olması, yəni hə. rahatlıq. Çünki vətəndaş gəl nəzərə alarık ki, bütün ölkənin vətəndaşların hər biri e, kompüter sistemlərindəki portalara girişdə o da o, yüksək səviyyədə değillər. Yəni ki, orta bir təbəqə var. Onların da belə əl çatan olması üçün yəni bu proseslər tənzimlənməlidir. Yəni siz çox doğru, doğru vurğuladınız. Dövlət agentinin əsas funksiyalarından biri də eyni zamanda dövlət xidmətlərinin sadələşdirilməsidir. Aha. Burada təkcə söhbət elektronlaşmadan deyil, elektron olmayan xidmətlərin də sadələşdirilməsi ilə bağlı biz hər il e, təşkilat rəhbər surur ki, hökumətə ki, bu xidmətləri sadələşdirə bilər və mütəmadi olaraq dövlət xidmətləri sadələşdirilir. Əgər dövlət xidmətlərini sadələşdirmədən biz rəqəmsallaşmaya getsək, artıq birinci, həttən artıq dövlət büdcəsi vəsaitlərinin xərclənməsinə israfına gətirib çıxaracaq. İkinci tərəfdən isə vətəndaşların qarışıq xidmətlərə müraciət etməsinə səbəb olacaq ki, vətəndaşlar bəzi hallarda oflayn yerində xidmət almağa daha çox rəğbətli olacaq, nəinki elektron xidmət almağa. E, Fəriz müəllim Biz e, rəqəmsal transformasiyadan danışırıq e, və bu istiqamətdə bundan sonra atacağımız addımları da deyirik. Bu bəlli məsələ, məsələn, bir tərəfdə, məsələn, digər tərəf var, bizim regionlarımız var. Bəs o regionlarımızda elektron xidmətlər hansı səviyyədədir? Yəni bu gün də rəqəmsal transformasiyanı biz regionlara da eyniylə paytaxtda olduğu kimi yönləndirə bilərik, yoxsa orada hələ də bizim problemlərimiz var. Problemlərin aradan qaldırılması istiqamətində atacağımız addımlar var. Sizin bununla bağlı fikirləriniz nədir? Ümumiyyətlə Dövlət agentliyinin elektron hökumət inkişafı mərkəzində xüsusi ilə çalışdığı Aha. bir neçə auditoriya var. Fərqli insan qrupları var. Məsələn, sahibkarlar var, məktəblilər var, tələbələr var, evli ə, olan şəxslər var, subay olan şəxslər var. Yəni fərqli kateqoriya insanlardır. Ona görə bunu da eyni zamanda şəhərdə olan insanlar, regionda olan insanlar olaraq bölürük. Biz bu yaxınlarda Yeni bir layihəmizi artıq vətəndaşların ilk növbə olaraq fikirlərini almaq üçün təqdim edəcək. Bu rəqəmsal icra hökuməti layihəsidir ki, Aha. regionlarda xüsusilə də icra hökumətləri vasitəsilə bir çox xidmətlər göstəldiyinə görə vahid bir portalın olması vətəndaşların bir nöqtədən xidmətlərə müraciət etməsi. Bu yeni portal. Yeni, yani. yeni bir icra hökuməti layihəsidir, rəqəmsal icra hökuməti layihəsi. Bu portal vasitəsilə də vətəndaşlar 40-a yaxın xidmətə onlayn şəkildə müraciət edib xidmət alma imkanları yaranacaq, amma Rəqəmsallıqsa elə bir şeydir ki, bunun məkanı yoxdur. Təbii. Bizim ümumiyyətlə yaratdığımız bütün portallar yalnız Azərbaycanda olan vətəndaşlar üçün yox, Azərbaycandan kənarda olan vətəndaşlarımızın da xidmət alması üçün imkanlar yaradır. Və biz bu günləri statistikağa baxdığımız zaman heç də deyə bilmərik ki, regionda rəqəmsallıq aşağıdır. Orda da kifayət qədər xidmətlərə müraciət edən insanlar var, xidmət alırlar Hı -hı. və paralel olaraq da <coughs> regionda həm də asan xidmət mərkəzləri açılır. Asan xidmət mərkəzlərinin açılması da regionda gənclərin proseslərə cəlb olunması, könüllü proqramından keçməsi, onların savadlığının artması və ətrafdakı olan insanlara da dolayısılıqla təsir etmiş olur ki, onlar da xidmətlərdən istifadə etsin. Bununla yanaşı bizim müxtəlif rəqəmsal savadlıq layihələrimiz var. Artıq bir müddətdən sonra bu layihələri daha geniş şəkildə əhatəsini artıracağıq ki, qapı-qapı düşüb bütün vətəndaşlarımızı elektron xidmətlərdən, rəqəmsal xidmətlərdən, nəinki dövlət xidmətləri, eyni zamanda WhatsApp-dan, Facebook-dan və digər sosial şəbəkələrdən də istifadə qaydalarını başa salaq, çünki bu ən böyük komponentdir. Nə yaradırıqsa, vətəndaş məmniyyətinə nail olmaq üçün onun maksimum istifadəsindən nail olmalıyıq. Artıq ə, bir məsələni də qeyd eləyim, fərzi mənim fikrinə əlavə olaraq, artıq bir neçə icra hakimiyyəti ilə əməli şəkildə işlərə başlanılıb, artıq icra hakimiyyətlərinin xidmətləri təhlil edilib, ilkin texniki sənədlər hazırlanıb, yəqin ki, qısa müddət ərzində bu layihənin həyata keçirilməsi ilə bağlı işlərə başlanılacaqdır. Mən də təşəkkür edirəm və qeyd eləyirəm ki, bu mövzuda biz e, nəinki saatlar, günlərlə danışsaq, yəni bitə bitməz, çünki rəqəmsal transformasiya olduqca çox şahəli bir mövzudur və bu istiqamətdə ümid edirəm ki, bizim gələcək günlərdə də efirlərimiz olacaq və biz daha e, belə deyim, bol informasiyanı bizim izləyicilərimizə ötürə biləcəyik. Bir də sizə təşəkkürümü bildirirəm. Qeyd etdim ki, Bizim bu gün əsas mövzumuz rəqəmsal transformasiyadır və studiyamızın qonaqları Asan Xidmətin sədri Əhunsalmanov və Elektron hökumətin İnkişaf mərkəzinin direktoru Fəriz Cəfərov idi. Bizdən hələlik bu, bu qədər sizlərə reallaşdırmaya davam edirik.